Goranboyun Əli Rızalı kənd ərazisində kənd sakini 35 yaşlı Sahilə Ələkbərova bir neçə gün əvvəl itmiş atlarının qonşusunun həyətində olduğunu görərək atları geri qaytarmaq istəyib və həmin vaxt Ələkbərova ilə qonşusu Firduz Dəmirov arasında mübahisə yaranıb. Dəmirova oğlu Ariz və qızı Fəridə ilə birlikdə Sahilə Ələkbərovanı döyərək küçüyə atıblar. Yaralı ailə üzvləri tərəfindən xəstəxanaya yerləşdirilib, qadına xəsarət yetirən 3 nəfər polisə çağırılıb. Goranboy rayon prokurorluğu hadisə ilə bağlı açıqlama verib. Bəzi kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə Ələkbərovanın qonşuluqda yaşayan qadın və övladları tərəfindən döyülməsi, daha sonra güya ata bağlanaraq işgəncə verilməklə sürüdülməsi barədə yayılan məlumatlar həqiqətə uyğun olmadığından Goranboy rayon prokurorluğu tərəfindən təqzib edilir. Prokurorluğun məlumatında qeyd olunur ki, Sahilə Ələkbərova özünə məxsus atın qonşusunun həyətyanı sayəsində olduğunu görərək, onu gətirmək istəyərkən qonşusu Firduz Dəmirova ilə aralarında yaranmış mübahisə zamanı sonuncunun oğlu Ariz Dəmirov tərəfindən döyülərək bədən xəsarətləri alıb. Faktla bağlı isə Goranboy rayon polis şöbəsinin istintaq bölməsində Cinayət Məcəlləsinin 128-ci qəsdən sağlamlığa yüngül zərər vurma maddəsi ilə cinayət işi başlanılıb, iş üzrə zəruri ekspertizalar təyin edilib, şahidlər dindirilib və digər təxirəsalınmaz istintaq hərəkətləri aparılıb. Həyata keçirilən istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində cinayətin Ariz Dəmirov tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edildiyindən o şübhəli şəxs ismində tutularaq istintaqa cəlb olunub və Mərkəzi rayon xəstəxanasına yerləşdirilən Ələkbərovanın vəziyyəti kafidir, hazırda iş üzrə zəruri istintaq tədbirləri isə davam etdirilir.